Hər kəs salam, mən Ərxan, bugün hər sizə yenə maraqlı bir videoda qarşınızdayım. Bugünkü videomuzda artıq klan oyunları bitibdir və bu günləri nə iksir alacağım, nə yeniyəcəm, bu günləri hər birini göstərəcəm, biraz yüksətmələr eləyəcək, birinci köydə, bir də ikinci köydə. Nəysə dostlar, videonuzu atmadan gəlin keçək videoya, inanın çox həyəcanlıyam, görək nələr yüksəldirik. Videoya keçməmişdən əvvəl aşağıdan kanalımıza abunə olub, videomuza da like atmağı unutmayın ki, bu tərz videolarımız daha çox gəlsin. İndi isə keçdiyi videoya. Hal-hazırda oyunumuza girdik və klan oyunlarına girmək istəyirəm. Və klan oyunlarında görək nələri alım, onları düşünürəm. Birinci növbədə nələri alım deyə düşünürəm. Baxaq görək nələr var, hələ baxıram yəni. Bunları alaq. Bu günlər xeylaq yüksəltmə eləyəcək, həqiqdən xeylaq yüksəltmə eləyəcək. Çünki yüksəldəcək şeylərimiz çoxdur. Və bu arada sizlərə belə bir şey deyim, Clash videolarımız izlənmir, paylaşın. Yəni bu Clash videolarımı çəkməyimi istəyirsinizsə, orada burada dostlarınızla, qohumlarınızla paylaşın, izlənsin videomu və mən də çəkim. Çünki bir video izləndikcə adam həvəsə gəlir və həmin videonu təkrar-təkrar çəkəsin gəlir, həmin oyunu təkrar-təkrar çəkəsin gəlir. Bir sözlə, bu gün işlərimiz çoxdur. Xeylaq şey yüksələcək, xeylaq deyəm 5 dənə şey yüksəldəsi yonsuz. Baxaq görək yəni nələr var. Klanımıza gəlməyənləriniz də varsa, AFS Star Saber klanımız var. Klanımıza gözləyirəm hər birinizi. Gəlin birlikdə oynayaq. İndi nə edəyək? Nə vaxtdan deyir saldırı eləmirəm. Görürsən yəni ligim falan düşübdür. Yəni lig yerində heç nə göstərmir. İndi görək nə edirik? Nə yüksəldək? Birinci bunları çəkək görək ümumiyyətlə nə qədər pulumuz var. Klan kolesinə baxmaq istəyirəm. Neçəldir? Çəkək, çəkək, çəkək. Klan kolesindəki bütün pulu çəkək. Onun az bir pul var. Bunları toplayaq, buradan baxın saldırı eliblər, saldırımızı toplayaq, ayrı heç nə yoxdur, elə bu 2 milyon, mən daha çox pul gözləyirdim. Bugün həqiqətən düşünürdüm ki, çox şey yüksəldərəm, həqiqətən deyirəm, çox şey yüksəldəcəyimi düşünürdüm, amma yedə çox şey yüksəltməyəcək, arası 1-2 dənə şey yüksəldəcəm. Baxaq görək nələrimiz var, əsas yəni əşyalarımız görək nələrimiz var. Yüksəltmək lazımdır, yəni burdakıları da. Heç oynamıram ikinci köyü, yəni buranı heç oynamıram. Yeni bir seriyə başlamaq istəyirəm Clash-da. Amma yəni təbii ki, izləmir Clash videolarımız. Ona görə də paylaşın. Bu video içində çoxlu deyəcəm ki, paylaşın bu videomu. Bəlkə deyə bilərsiniz ki, niyə paylaşım? Amma yəni sizdə neçə gəlməyiniz paylaşdıqda, abunə olduqda, like atdıqda, hələ də abunə olmayıbsa, abunə olun. Biraz saldırı eləyək görək nə edirik. Ev mənim hesabımı kimsə oynayır. Hə, qardaşım oynayır mənim hesabımı, bildim. Qardaşım oynayır. Qardaşım niyə bunlarla saldırı eləyir? Qardaşım bunlarla saldırı eləyir? Bax. Vay, vay, vay. Heç belə olduğunu düşünmürdüm. Köyümün altından girib üstündən, karakterlərim altından girib üstündən çıxdılar bir sözlə. Yəni, niyə belə bir, yəni, bəxtim olar, belə bir şansım olar. Hesaba girdim, qardaşım oynayıb hesabı. Bir sözlə, qardaşım da oynayır, mən də oynayıram hesabı, Alazdayxan Fermanin hesabını. Qardaşım da oynayır, yəni vermişəm ki, oynasın. Bir sözlə, yəni udas deyilik. Bundan sonra bir yaxşı bir planım var. Bir sözlə, yaxşı bir karakterlər yığaq. Hansı karakterlə saldırını düşünürüksə, baxın Alazda elə eləyək. Yəni danışmayaq eləyək Alazda. Gəlin burada karakterlərimizi biraz düzənləyək. Görək hansı karakterləri seçək. Hansı karakterlərlə girmək lazımdır. Bunlar nədir, yalanlamayın, xoşlamıram bunları. Barbarlar yaxşıdır, barbarlar. Barbarsız günümüz olmaz. Əsasən barbarlarımızdır. Sonra istəyirəm mən buradan topumuzu seçək. Top prosto 2 dənədir bundan. Mən elə də yəni sözün açığı top arabasından elə də ehtiyacım yoxdur yəni. Bir dənə bunu seçək, dalbafuk seçək. Bir dənə də oxçu. Oxçulardan nə qədər olur? 6 dənə. Bəsdir. Baxın bu komanda mənim üçün bəsdir. Böyük ehtimal girərik bu komandayla. Görək indi nə edirik? Hal-hazırda böyük ehtimal uduqdur, deyirəm mən, yəni 10-su da asdı, yəni 14 girmişəm. Necə? Mən uddum. Oh, yəni heç girməyibdir, bəxtə baxın da, yəni siz. Siz belə bir bəxtə baxın, şansa baxın. Həqiqətən çox şanslı özüm hiss elədim, həqiqətən çox şanslı hiss elədim. İndi nə edək? Barbarımızı buraxaq, həqiqətən onu elə sıfır girmişdir ki, görəm. Yəqin adam işi var imiş, arası gelib-gülüb deyilə, promul. Gəl barbara, biraz da buradan salaq. Biraz yəni qıra-qıra geçsinlər. Biraz yolu açsınlar. Qalbanqıları hara bıraxım onu düşünürəm. Oxçuları bıraxmaq istəyirəm, amma barbarlar buraları qırsın. Oxçuları bıraxacam ki, əzicini qırsın. O imini bombanı qırsınlar. Görək, bombaya tutuzdura bilirəmmi? Bəxtə bax da, indi bombaya tutmayacaq. Yəni hava bombası var, baxın ortada duran o qırmızı şey. Çünki dalbanqıları 5 basar, yəni onu dalbanqıları bıraxsam.
İnanıram ki, karşı tərəf mənə, yəni 55% girməz. Yəni, qorxduğum şey başıma gəlməsin, o səs gəlməsin. Qəşək, Zafer. Həqiqətən özüm-özümü təbrik edirəm. Zaferimizi aldıq. Yenə bir saldırı eləyək. Bir şeylər yüksətmək lazımdır bu ikinci köydədə, həqiqətən deyirəm. Bir şeylər yüksətmək lazımdır. İndi nə edək? Barbarları həqiqətən çox möhkəm bir köy var. İndi mən bura necə girim? Deyə düşünürəm. Burada baxın, boş yer buraxıbdır. Böyük ihtimal burada bir bombadan falan var. Deyirəm də sizə. Buradan buraxaq hamısını. Barbarlar buraxaq getsinlər. Oxçular da yanlan qoyacağam ki, oxçular da bunlara kömək eləsinlər. Oxçular da arxasında gəlsin. O bombanı partladı, daldoxları buraxın. Daldoxları da buraxdı. Həqiqətən yəni vəziyyət yaxşıdır hal-hazırda, amma girəlisi deyirlər. Böyük ihtimal bir ulduz girə bilməz. Bəlkə girdilər, o da bəlkə. İnanmıram. İnanmıram bir ulduz girək. İnanmıram. Yəni elə 40%. 40% girərik. 40% girərikmi? Girərikmi? Yanıltma mən oyun. 40% girək. 40% girdik. Qarşı tərəfə dua eləmək lazımdır ki, 40% girməsin. Əgər o 40% giribdirsə, çox biz. Hal-hazırda rəkibimiz, yəni savaşdadır. Nə olar? Qorxdum şey başıma gəlməsin, 33%-dir. Köyüm. Nə olar? Bax, 1% də o yan bu yan olsa, uddular. Həqiqətən, özüm-özümü təbrik edirəm da. Özüm-özümü təbrik edirəm. Bircə faizdən udduq. Bircə faiz söhbət var idi aramızda. Həqiqətən çox süper. Zaferimizi beləliklə aldıq. 29 kupamızı aldıq. İndi nə yüksəldək? Burada nə yüksəldək? Görəsən nə yüksəldim, nə yüksəldim deyə düşünürəm. Görəsən nə yüksəldim həqiqətən. Bir dənə də saldırı eləyək. Bu saldırıdan da bir ulduzumuzu aldıq. Yəni elə bir ulduzumu istəyirdim alım. Elə bir ulduzumuzu da qəşəkcə aldıq. Bizə də dua eləmək lazımdır ki, qarşı tərəf 59%-i keçməsin. Zafer. Nə olar Zafer alaq? İzləyək görək qarşı tərəf nə edir ümumiyyətlə. Uda bilərmi bizi? Bir baxaq görək. Udar. Adam bizi kəsər. Çox pis. Dalbaq qara bax. Kəsə-kəsə gedirlər. Çox pis. Ayda, hava savunmasını mən baxın. Bunu gördükdən sonra baxın, hava savunmanı gücləndirməliyəm mən. Həqiqətən, hava salması güclənməlidir. Yəni, yol yoxdur. Güclənməlidir. Çox pis. Yəni, uduzluq nə demək olar? Uduzluq heç baxmaya ehtiyacı yoxdur. Adam 62% girdi dalbaqlardan. Hava salmamız zəifdir. Bunu görürtə bir şey başa düşdüm ki, bunu yüksəltməliyik. Ya da bunu yüksəltməliyik. Yəni, görək hansını yüksəl... Ümumiyyətlə, bunu yüksəldək, baxın. Bu yüksələ qalsın, elə bunu yüksəldirik. Çünki bu yüksəldirməlidir, gördünüz, yəni, bəlkə hadisəni gördük. İstəyirəm buradan ödülləri alım. Ödüllərdən baxın buradan görüm nəyim var. Mən almamışam elə. Hamısını maşallah yəni qardaşım alıbdır. Bir dənə bu qalıbdır. Bunu da alaq. Böyük ehtimal bu günləri bir dənə oxçu kraliçəsini yüksəldirik. Oxçu kraliçəsini yolayır. Yox, heç hansını yüksəldə bilmirik. 34.000 falan deyir. İnanmayın yüksəldək nəsə bu günləri. Bu köydə amma bir şeylər yüksəldəcəm indi. Bir saldırı eləyəcək indi. Çoxlu daş xərclədim. Yəni görək yəni qalib ola bilirikmi? Heç olmasa daşı xərcləməyimə dəysin. Daşı xərcləməyimə dəysin. Ev köy tabaq saldırı eləyək ki, yəni xeylaq pul çəkim, xeylaq da yüksəltmə eləyim. Dedim də mən sizə, yəni eləcə iləri dedikdə baxın, vəziyyət artıq belə olur. Görürsən, yəni, xeylaq pulu var. Heç yəni 3 ulduz girməsək də xeylaq pul çəkib çıxacaq bu köydən. Mən elə düşünürəm. İnşallah belə olar. Saldırımız eləyirik, bir səhvliyi olmasın. Bir səhvliyi olmasın. Görək, yəni, nə edirik? Başımıza nə iş gəlir? Neçə ulduz girəcəyik? Nə qədər çəkəcəyik? Bir baxaq. Görək, elə vəziyyətimiz nə yerdə qalır? Baxın, iyiləşmə büyüsünü ora atdım. Bunu da bura ataq. Yəni, xeylaq getdim. 11%, 12% getdilər. İndi mən istəyirəm buradan, baxın, şifacıları buraxın və buradan pekalar istəyirəm buraxın. Pekalara can bassınlar. Buradan Barbar Kralını elə yanına buraxmaq istəyirəm. Oxçu kraliçəsini də hardan buraxsaq deyə düşünürəm. Oxçu kraliçəsini baxın elə buradan buraxım ki, belə qıra-qıra getsin. Həm tez bir şəkildə 3 deyək. 3 deməyi düşünürəm. Görək 3 deyə biləcəyik. Amma xeylaq pulla çıxacaq da bu köydən. Bir onu bilirəm. Xeylaq pulla çıxacaq. Barbar Kralıma yaxşıca sıxırlar. Barbar Kralımın canı çox azaldı. Fikirləndirdim Barbar Kralımı.
Hatta çi yıldız gelirik, ne danışırsan sen. Çi yıldızımızı alırıq geçəkcə. Bizə qaldı üç yıldızı almaq. Görən alarıq mı üç yıldız? Amma geçəkcə pul çəkdi ya. Geçəkcə pul çəkdi köydən. Artıq 6 saniyə qalıb. Bizə də pekamız qalıbdı. 76% girdi. Üç yıldızımız da var. Geçəkcə pul çəkdi. Həqiqətən geçəkcə pul çəkdi. İndi nə edək? Nə yüksəldək? Nə yüksəldək dedikdə mən sözün açıq klan kolleksiyonu yüksəltməliyəm. Yəni nə vaxtdan da önərir mənə və yüksəldirəm klan kolleksiyonu. Yəni geçək, həqiqətən peşman da deyiləm yüksəltməyinə, çünki yüksəltmək lazım idi onu. Buradan çitlərimi vermək istəyirəm, çünki çitlərim çox zəifdir mənim. Çitlərimi artırıram. Çitlər həqiqətən artmaq vaxtı gəlib çatıbdır. Hamısını 8 eləməliyik. Ona görə də çitlərə verəcəm indi bütün pulu. Yəni yavaşdan bütün çitlərimizi 8 eləyəcəm. Bir sözlə, yəni yaxşı bir like atın, yaxşı bir izləmə gəlsin. Yenə çəkəcəm Clash of Clans. Bu iksiri də nəyə verim görəsən deyə düşünürəm. Bunu da bir şeylərə indi verəcəm yəni videodan sonra. Yəni narahat olmayın, o botda 30.000 qara iksirim var. Qara iksirə də bu dəqiqə yəni 4.000-də yığıb. Nəyisə yüksəldəcəm. Böyük ihtimal Barbar Kral yüksəldəcəm. O da saldırı eləməsələr. Yəni tez bir şəkildə gərək yüksəldəm. Nəyisə dostlar, gələn videoda görüşmək üzrə. Özünüzə yaxşı baxın. İndi isə bye bye.